Herkese salam, Triginta Septem kanalında Alan Wake seriyasına bakırsınız. Daha doğrusu ikinci seriyasına. Daha doğrusu ikinci seriyasının ikinci seriyasına. Yok, ikinci seriyasının üçüncü seriyasına. Neyse, Alan Wake 2'ye devam edirik kanalda. Ben de başım karıştı. Saga Anderson, bu gədən adını hələ də bilmirəm. Ve keçen bölüm dəlixana baş verdi. İndi bizim üstümüzü yıxacaqlar ki, iki dənə polis gəldi, bunlar hamısını qırxdı. Qırdı. Məhv elədi karoç adamları. Devam edirik, heç bir şey. Qaldığımız yerdən. Bunun içində heç nə yoxdur. Boş şey idi bu. Aç görüm. O birisi tərəfdən bağlıdır. Nə ağarım indi mən? Çıxmalıyam mı ardansa? Gözəlçə qız. Yox. Aç görüm qapını. Aha. Bağırdan açım yaxşı. Bundan da çıxmaq olmur. Buradan qapı var. Qapı deyil, ala pəncərə idi bu. Amıx hardan gedək amıx? Deyir o tərəfdən bağlı, o tərəfdə də bağlıdır. O tərəfə nə tək keçin bəs? Dolamsan sən məni? Hardan çıxım? I can't get through this. Nəyə qarım, bax indi mən. Nə deyir? Öyrən deyir Nightingale hara gedib. Nightingale dedikdə çəyə gedib. Nə, burada nəsə var başqa? Bir şey yoxdur da. Amıq yol göstər, amıq. Bax, 2 metralıq cındırəsən də, kömək elə də, xanım görsən əziyyət çəkir. Kömək elə də, hara getməliyəm? Burada deyir açılmır da. Bəs hardan açılır, hara açılır? Demək ki, görmədiyim nəsə var. Bəlkə arasa çıxmalıyam, bəlkə nəyisə itələməliyəm. Burada xiyarı öldürdüm. Deyən, yox, adam öldü burada. Bu oyun mən qıcıq edirəcək. Burada mən nəsə eləməliyəm? Hə, Nightingale bizə hücum elədi. Aha, ölü adam vəhşiyə dönüşdü. Şıx kömək eləyir ondan mübarizəyə. Gələcəyət deyən səhifələr, nəsə məntiqi zaha yoxdur. Bu işi açmalıyıq. Yaxşı! Nightingale hara getdi? Bunu bura apışdırıq heç nə. Bir bu şəkli, bir də bunu. Skladka. Hə. Getdik. Nightingale Condron'dadır bir dəqiqə. Ha, onu o götürülmüş deyə adlandırırlar. Okay.
Rabbi, nətər izah eləyəcəyik bunu? Bunları nətər izah eləyəcəyik? Siz yaxşısınız? Sheriff Breaker disappeared. Nightingale turned into some sort of a monster and there are offices down. You two handle things here. We need to get back to Cauldron Lake immediately. Fuck me. That's terrible. Nəcəb inandılar? Dayan, Nightingale vəhşiyə dönüşdü. Şerif yox oldu. Biz isə gölə gedirik. Bunlara dedi, bunlar dedilər, hə, ok. Nightingale's heart was missing. How could he do anything? Ölü baxı deyir Nightingale, nətər yəni deyir. Yeah, right. Well, that's all crazy talk. Dəlxanadır, deyir. Və işlər real deyil axı. Necə yəni şerif məhv olub, itib? Sehirli kimi? Sehir yoxdur axı. Neysə, deyən, mən gözlədiyimdən absurd çıxdı axı. Buna nətər inandılar buna. Mən inanmazdım. Götürdülər, inandılar, heç nə olmamış kimi. Ala, bayaqdan eşələnirəm, sən deyəm orada nəsə hansısa bir kağız var imiş, onu oxumalı imişəm, yapışdırmalı imişəm. Nəysə, kömək çağır, deyir. Casey də deyir. Bizə kömək lazımdır. Bright Falls işinə. Nə qədəm adam varsa. Nə qədəm tez olsa. O qədəm yaxşı. ASAP, as soon as possible deməkdir, mümkün qədər tez. The pages haven't been wrong yet. We can't assume the person writing these pages isn't playing us. I agree. But it's our best lead. Bu nədir burada? Səs vermə. Mercedo won't roll over on the issues. Səs vermə. Ok. Yaxşı. Deməli, prosta bir dənə səhifəni açmalıymışam, yapışdırmalıymışam ki, davam eləsin. Açılmayan qapı açıldı sırası. Okey, oyunda belə gicliklər də olurmuş, arada ilişib qalırıq. Buradan ara getməliyik bəs. Buradan başladığımız yerə, hə? Hə, maşınla. Bu da o bizə maşın. Hə, kaldron. Getdik kaldrona. Kaldron gölün adıdır bu arada. Anderson bir şey itiraf eləməli, hə? Mən bilirəm Nightingale bu 13 il bundan əvvəl nə eləyibsə burada bilirəm. O yazısını axtarırdı, Alan Wake-i. Tammy deyirdi ona, hə? O onun itməsi haqqında kitab yazır. Alex Casey. Sorry. Aha. Same name, similar job. It's the first thing anyone thinks of. It annoyed me, but that was it. Nice, aha. 10 years ago, I started getting strange letters in the mail. Fragments of prose describing murders. Alan Wake'in gider kitabında case attı polis var idi. Zapırt bu gagaşın yanımızda gedən gagaşın adı case idi. Deyir heç nə. O səbəbdən mənim prikola tuturdular çox, amma deyir 10 il əvvəl başladım giz-giz məktublar, əl yazma məktublar qəbul eləməyə qətillər haqqında. Yəqin eşmişdim də bu hekayələri deyir, New York'da baş verən. Bir meydin arxası üzə bir meyid, qətillər kultu. Sən demə, Alan Wake'ın romanlarından, kriminal romanlarından yazılar göndərilmişlər mənə deyir. Kultistlər onun kitabındakı qətilləri təkrarlayırmış. Aha. Onlar elə bilirdilər ki, o rituallar o Wake'ı qaytaracaq o bir dünyadan. Onu nəyin yerinə qoydular? Onu Peyğəmbər kimi saymağa başladılar, deyir. Started looking into Wake's disappearance on the side. And you thought this case might be connected. Ola bilər deyəsən onunla bağlıdır. Onun adı tez-tez təkrarlanır. Mən prosesdə qərara gəldim ki, hər şeyi bilməlisən. Gələn əhvə deyir, əvvəldən danış bütün bunları. Ok. Üzə qaranlıqdır, gecədir, üzə. Gecəyə yaxınlaşır, axşam.
İki qaydış ürək. Qayıtmağa ürək lazım deyir yəni. The page says Nightingale's in something called an overlap. Need to figure out exactly what that means. I'm happy I'm not in charge of this. Aha, nəysə deyir Nightingale burada hardasa bir yerdədir. Let's start looking for Nightingale where it was killed. Ya onu öldürülən yerdə axtarmağa başlayaq. Ha, zor idiyadır. Because they're behind this or because they can see what's coming. Impossible things are happening here. Burada nəsə var idi bilirəm. Nəysə deyir bu dünyada hər şey qəribə gedir nəsə bu şəhərdə bu yerdə. Dur yolu işi tapmalıyım, işi çözməliyim zırt-pırt onu deyir. Burada bizim işləmimiz yoxdur, hədəflər. Nightingale, aha yeri də tap. Nightingale harada gizlənir? Where is the overlap? Overlap nədir? Alın üst-üstə overlap nədir? Deyir filan yer hardadır, overlap adlı yer hardadır. Mən haradan bilim hardadır la. Sözü ilk dəfə deyişdirəm vəbşə. Oh! Burada açıldı. Salam mələk. Hey! Hə, nə olub? Nə tərs? Zoruq, siz nə tərs? Səlahiyyətiniz var burada durmağa? Nə eləyirsiniz burada? Şad oldum, mənim adım İlmodur. O Stevendir. He's in town on important government vacib dövlət işlərinə görədir burada. Bu iş bu FBC, FBK-da işləyirəm. Aha, qətləmə görə gəlmişik, gəlmisiz deyir, pis işdir. Vəziyyət nə yerdədir? Sardan bilirsiniz ha, İlmo, qətləmə haqqında. Danışa biləcəyiniz nəsə var? İnsanlar hər cür şey danışır da. Koskala qardaşlarını mı tanıyır? If you're looking for some fun, stop by Watery. Watery-yə gedin, deyir, gəl vaxt gəzmək istəyirsinizsə. Orada Kofe Dünyası adlı yer var, sauna var orada. And we offer a variety of guided tours, hunting, fishing, hiking, whatever strikes your fancy. Fərqli-fərqli əyləncə növlərini sayır. Sağ ol, öpürəm. Dayanala, Kofe Dünyasına istəyirəm gedəm. Bu nədir ki? It's just a monitoring station. Bu eşnə... The Federal Bureau of Control checks volcanic activity and air toxicity levels. Aha, havanın toksikliyini və vulkanın aktivliyini ölçən avadanlıqdır. Looks Nordic. Ok. I bet a family member made it. Ok. Burada nə var? Burada heç nə olmamış olmaz. Bu nədir? Aha. Deməli kimsə burada siqnalı dəyişib, biş ona görə gəlib düzəldiblər. Deyir, bəlkə heyvanlar təsadüfən toxunub. Başqa bir şey var. Bir şey var, götürə biləcəyimiz yox. Vso, elə bu. Orada olmuşuq o heç. Ha, orada olmuşuq. Orada olmuşuq, orada nəsə götürmüşük. Steven, we're investigating a murder that occurred nearby. Steven, ətraf, bro, öz şirkətiniz haqqından deyə bilərsiniz. Məlumat verə bilmərəm, amma qətliyəm haqqında heç nə bilmirəm. Operations here are run by a different department. I'm just here to make some repairs. The wiring on this thing frays every couple months. Yep, that's the raccoons. Yenotlar deyir, gəl, dağıdır buraları. Can nor rent through a garbage can. Ok. My mother made this sweater for me. Bu bizim paltarı görüb, deyir, bu nəsə Norveçli bir şeydi, Skandinaviyalı bir şeydi. Deyir, mamam tikib dedim, hörüb. So between your name and the sweater, I figured your family might be from Finland too. Bəlkə Finlandiya da adam. Suomi, anam. Ola bilər. İsveçrədən də mənim anam. İsveçdən də doğrusu. The sweater is just something to remember her by. Anamdan qalan son şeylərdən biri. Sağ ol, Ayş, ok, sağ olun. Nəysə, belə prosto məlumat mübadiləsi oldu. Sən demə, bu qızın anası gil İsveçdən imiş. Aha, nə xoşuna gəlmir, deyir. Breaker'ın itməyi. Başa düşə bilmirəm, Nightingale-dim o işin arxasında. Hələ də sənə şəkilləri vermək istəyirdi.
protecting him from Nightingale? Nightingale'dan onu koruyan bir şeydi mi sənzə? Nəmlə. Öz özünə yandı. Nəmlə başım kişi öz özünə səsli düşünür. Oo. Our crime scene's drowning. I never minded rain. Aha, işıq, hər yer yağış yağıb, qəşək. No sign of Nightingale. Nightingale'ın izləri yoxdur. In an overlap. So how do we follow him there? Maybe something around here will tell us. Aha, ətrafda nəsə deyir, bəlkə bizə ipucu verər. Nədir bu? We've seen this symbol. Bu simvolu görmüşük. Could I? Bu istiqamətdə. Bare feet. Aha, ayaq yalı, Nightingale. Baxım görüm hələ ayaq izləri hara gedir. Just in case. On it. If anything comes up, I'll radio you. Ok. Deyir, biraz da yeni gəzəcəm oralarda nəsə tapsam deyərəm. Nədir bura? Hoppa. Nədir bu balta? Bu nədir ala? Ev. Kula, bu nədir? Bağlı kutu. Ay, ilişmisən bu işləri elə, əlini yu. Nə? Əlini yu buzdonandan. Əlini yu buzdonandan toyuğu çıxar. Yat. Bu nə dala? Aha, mən... Əlini yu. Əlini yudursa... Aa, yəqin ki, fikirlərin 3 sənə şeydir. Burada da 3 sənə işarə. Böyük ihtimal, bu simvollar buradakı həll yoluna da bağlıdır. Əlini yu, mağu, muvalnikdədir. Buzdonandan toyuğu çıxar, yat. Yəqin kuxna, buzdonan və yataq otağı. Yəni, kravat. Mənə elə gəlir ki, 3 yerdə yeyib baxmalıyam mən. Ay, fikir verdiniz. Kuxunada bu var. Bu işarə var. Yəni, buzdonanda deyil də, kuxunada bu tərəfdə. 2 dənə cütləşən 3 bucaq. Sonra. Əlini yuma... Yox, gözlə. Hey there, Mr. Deer. You remind me of a dream I had. Mənə yuxumu xatırladırsan, okey. 2 dənə aşağıda cütləşən 3 bucaq yataq otağındadır, yata biləcəyin yerdə. Deyən. Bu nədir ola? W-ya oxşar 3 bucaqlar. Nəsə çaşdım ha mən özü. Ay da. İşarələr çoxdur. A, baxın, 2 dənə cütləşən 3 bucaq umvalnikdədir. 2 dənə nədir bu? 2 dənə yan, 2 dənə yan, 2 dənə aşağı, alt üst. Yan, alt üst, bir dənə də burada olacaq, sağ sol. Yan, alt üst, sağ sol. Bu nədir? Yan, alt üst, sağ sol. Yaxşı gedək. Yan, alt üst, sağ sol. Yan, tak. Yan, alt üst, alt üst deyəsən belə idi. Ah, bir şey, sağ sol. Qəşək, nədir bu? Götür, can, güllə, bu nədir? Ağaclarla bir deyəsən, səlini çək. Kulta bir ən məktub göndərmədi də bu, hə? İzlər meşəyə aparır. Başqa nə işlər var burada? Kultun işə. Hə, bu nədir? Kultun simvolları. As bura. Üç bucaqlarla da ancaq bunların işi. Okey. Bu da bura. Başqa nə iz var burada? Bu. Hə, buradaydı. Sandığı açandı da bura soxacaq. Okey. Yaxşı, biraz daha çox tapmalıyıq deyir.
Tapaq da mən bir də monitoru bir az aşağı salım. Hop hop. Ay sağ ol, bak kayf. Gedək. Gedək davam edək. Mən ara getməliyəm bu arada. Bu tərəfə. Yox, bu tərəfə. Yox, bu tərəfdən gəldim də mən. Orada nəsə danışmağa yer var. Kim danışım bir dənə. Sənlə danışacağam amıx, hə. Sənlə danışıram, hə. Hə, Nightingale-i tapdıq, sonra nə var yazıq? Canıva zar eləyəcəyə, hələ indi fikirəşsən bunu. You know what I mean. Monster monsters. Light worked against him at the morgue. That might be the only way to stop him from hurting anyone else. Ritual. Monsters, overlaps, rituals. What do you make of all of this? Ne düşünürsen bütün bu poklar hakkında? Usually the ones performing the ritual, not the detective, acting out their sick fantasy. They may be trying to get you involved, forcing you into their twisted world. But with dead men coming alive, the word ritual starts to have. Neyse, ritual, ritual değiller. We need to look around, learn what this ritual is. Neyse, ritual nədir onu öyrənməliyik. Öyrənməyini öyrənəyik, prosta. Ha, maraq nöqtələri var burada. Ok. Gözdə görüm, nə eləməliyim burada, danış görüm. Bu nədir? Ha, bu şəkli mən bura yerləşdirməmişəm, ha? Bu belə. Burada başqa nə var? Kult haqqında məlumat yoxdur burada. Burada da bir şey yoxdur. Mən nə eləməliyəm? Nightingale-i tapmalıyam. Tapmağa tapaq. Problem deyil də. Burada maraq nöqtəsi var. Mən ora girməliyəm. Maraq nöqtəsi buradır. Yəni azından xəritə mənə elə deyir. Yox. Xiyarla danışmalıyam yenə. Biz bu zivik qutusunun içində heç açıb baxmamışıq. Yəni bu evin içində olmuşuq biz. Bir dəfə girmişik bu evin içində. Bu evin içində giriş burada yan tərəfdə olmalıdır. Yox. Evə giriş hardasa orada işıq görürəm. İşıq görürəmsə deməli vəhşilər hey, olacaq. What's the forest favorite shape? Please, Anderson, just one case without the... Aha, Anderson iyrənc zarafat eləmək istəyir. Yes, you do. Tak, biz bir də həm bura girmişik. Amma yaxşı araşdırmamışıq belə çıxır, hə? Buna var, divarda işarələr var çünki. Çölde lampa ışığı. Darts. Burada müşahidə məntəqəsi. Açılmır qapı qəşək. Bu nədir? Bura baxmışdıq. Bu nədir? Göz. Yürən dayı. Aha, aha, aha. Buralarda heç nə yoxdur. Всё, maraq nöqtəsi budur. Bağlı qapı, maraq nöqtəsi. Qətliyyam törədilmiş yer.
Var aparır. Burada bağlıdır, uçub bura. Bura qalxmaq olmur. Hı-hı, okey, deməli araşdırmalıyıq buraları. Buna çox maraqlıdır. Burası burdan sonra nə? Bağlı qapı necə açaq? Kamera gördüm yuxarıda. Ceyranlar, nəmnə, nəmnə. Başqa heç nə yoxdur elə bil burada. Üç bucaqlar. Mənim dejavim var. Ohio'nu xatırlayırsan. The North Side Slasher. But that case was completely different. The trees, Anderson. He hid the bodies in the forest. Deyir, o bədənləri meşədə gizlədirdi. Köhnə işlərini yadına salmağa çağırdı. Anderson'a xatırlatdı. Hə, nəsə tapdın amıq? Tapdın ya yox? Bədən ağaclarda gizlədirdi. Çox maraqlıdır. Bəlkə burada yenə nəsə nəticəyə gəlməliyəm. Burada bəlkə nəsə yenə eləməliyəm. Nəysə, gedək gölün yanına. Düzmü gedirik? Hə, gedək gölün yanına. Məcbur. Başqa işimiz gücümüz yoxdur onsuz da çünki. Başqa eləyə biləcəyimiz bir şey də yoxdur onsuz da. Did you know this entire area is inside a caldera? Sən bilirdin bütün bu hər şey vulkan kraterində yerləşir? Imagine the force it took to carve this crater out of the earth. Ayaq izlərini gördüm, bura baxın. Oy, səni mən ananı! Nəydə bu? Skladka nədir? Cauldron da dardasa, Nightingale. Ağaclar darvazalardır. Qaranlıq dünyanın və bu dünyanın arasında. Sənlik deyil ora. Caldera Street növbəti dayanacaq. Like a doorway leading to Nightingale. It's somehow connected to a tree. Bütün hər şey bu ağacla bağlıdır. Dəy nə demək istəyir indi bu? Caldera Street deyir növbəti dayanacaq. Bəlkə burdadır dəsə. Main Street
Cole Street, Harbor Street, Baltimore. Oo. Nə yer burada? İşlər. İşlər Koldrondakı qətliyam. Nightingale başqa yerə gedib, divarın ağacın içindən keçərək. Orasını başa düşdüm də. Amma mənə heç ləzzət eləmədi ha elədiyiniz söhbət. Ağacın içindən başqa dünya nə də? Tak, buraların ətrafını deyir gəz. Bu tərəfə, bu tərəfi deyir. Ondan əlavə olaraq orada deməli cadı var. Cadının evinə mən niyə girib araşdırmayım cadının evini? Cadının evi var burada yuxarıda. The tracks lead into the water. Where'd you go from here? Dən burdan yox gözlə. Dən qaydacıyıq, narahat olma. Mən cadunun evinə girmək istəyirəm. Cadunun evində də nəsə var məncə. Cadının evi amma maraqlıdır. Qapını ört görüm, skvaznyak vurmasın. Balta. Ha, pəncərə çırpa, mən deyim nədir. Şöylə bu, mən də dedim evdə nəsə var. O niyə qızardı birdən adam qulağımın dibi? Hə, yəqin işığa görə. Bura nədir belə? İşıq düş... Ha, so, gün batımıdır o. Bu nədir belə? Müşahidə. Aha. Evdən qaçan bir gəncin hekayəsidir bu. Okey deyir, mən ona itiraf elədim. Dedi, sağ ol. Öldürün məni. Aha. Aha, deyir, evdə nəsə baş verir qəribə. Bir-iki dənə şəkil çəkərim zat. Aha. Evdə nəsə baş verir, başa düşdüm orasını. Güllə tapdım. Güllə də daşdı, nədir? Daş. Bir dənə də lunchbox var deyir. Ana lunchbox. Qəşək. Nə yazıb? Bu nədir bu? Hə, parça. Deyir, bilirəm burada dərxana baş verir, amma narahat olma. Amma unutma ki, alan bizə göz qulaq olur. Okey. Alan bizə göz qulaq olur. Burada hanı bu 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 bu. Hop. Burada bu bunu vurmaq lazımdır. Ba burada. Okey, bizə burada yazı var. Dedi ki, bu cadunun evində nəsə qəribə bir şey baş verir, amma biz girdik heç nə yox idi yəni. Ona görə qaydırıq, heç nə olmamış kimi. Gedirik aşağı. Hop, düşdü aşağı. Gedirik Nightingale, o maid kişi hardadırsa onun yanına. Burada çünki bizə dedi ki, buradan o tərəfə keçəndə yox oldu. Suyun içində yox oldu. Belə getməyin yolu yoxdur. Avtomatik olaraq belə getməliyəm. Və sağ ol oyun ki, məni təzyiq altında saxlayırsan. Sadəcə olaraq mən bilmirəm ara getməliyim indi. Hə, düz gedəm də.
Oh, darvaza. Yo, darvaza deyil bu. Bu nədir? Aha, cadu, oy, cadu haqqında məlumat. Oh, darvaza budur bax. Görürsünüz ağac. Ağacın içi darvazadır bax. What is that? Bu nədir deyir? These aren't the same tracks that were here before. They're headed into the tree, not out of it. Aha, deyir ağacın içinə girir, ağacın çölünə yox. Belələmə oy. My flashlight burned the dark stuff away. It was covering another page. Aha, burada nəsə şəkil var. Fuse was in place. Saga stepped into the witch's hut. Inside, a bright light. There were objects that stood out to Saga, as if the light had manifested them. The witch's hut. Aha, indi deyir ki, cadugarın evinə gir. Məzələnsən. İncənəz gəlmişəm oradan. Dayan, gözlə görüm, qoş görüm burada nə var. Mən bunu yüce test eləməliyəm, çünki bilmirəm də nə baş verir, bilmirəm. Bəzən elə qam qaça bilir ki, əlavə bir detal yoxdur deyə oyunu davam eləyə bilmirəm. Aha, işıq. Okey. Deməli, daşlar var ha. Daşlarla daşlar tez normalda fənərin gücü getmir, yəni daş qutarmır da fənər. Fənərin daşı qutarmır. Amma mən orta düyməni sıxanda, lazer kimi vuranda aşağıda fikir verirsiniz, fənərin 4 dənə şeyi var. Belə o 4 dənə lazer haqqı var. Bir daşın içində 4 dənə lazer şey var. Gücü deyək də buna. Gəlin ən sadə dillə desək. Maraqlıdır. Okay. Bir ucu üçünü işlətmişik. İkisini elə-belə işlətdim. Anderson. Mən deyəsəm meşədə nəsə gördüm. Ola bilər pasa ceyranda, amma mən yoxlayacağam. Following up on a lead. Keep checking in. Roger. The page described the hut being lit and mentioned a fuse. Aha, deyir ki iş. Dən, hala şəkil, kağız, yazıda nəsə deyir də. Əl yazmalar aradadır. Hə, burada. Nə deyir? Bu. Fuse was in place. Aha. She found it among the junk in the forest. Saga stepped inside the witch's hut. Something rushed through. Gözdə oxumaq istəyirəm. Bu deyəndə gec olur. Burada fikir verin. Kağızlardan ancaq üçünü tapmışam. Niyə? Maraqlıdır. Aha. Burada nəsə var. Nəsə tapmalıyam buralarda. Bu nədir? Nə deyir bəs? Yox, mən nəyəsə qaçıtmışam yenə. Mən nəyəsə tapmalıyam əvvəlcə. Bax, oxumamağın minusları budur, bax. Mən burada nəyəsə tapmalıyam ətrafda. Predaxranitil deyilən bir şey var, deyir burada. Bax, bu. Görsünüz, bir dənə predaxranitil yox.
Xəritələrdə taparım, bəlkə buralarda. This fuse is busted. Buradakı yanıb deyir. Spüç saat falan marker. Biz niyə tapancanı çıxartdıq? Burada deməli döyüş olacaq. Burada olar bax. This one looks good. Ha, bu yaxşıdır. Really stop littering, ha, bu adamlar hər yerdə zibilləməyi yığışdırmalıdır məncə də. Adamların özləri zibirli çünki ona görə ətrafı zibirləyirlər. Ağlı başında olan adam ətrafı zibirləməz. Yerləşdir. Aha, evin içinə gir. Qapını bağla. Hoppa, oyunu burada yaddaşa yazmaq olar. Qəşəy, lampa olan yerdə həm canım dolur, həm də ki termos, görürsünüz? Oyunu save elədim. Vso, kofi içdim bir stəkan. Stolun üstündə xaçapurilərdi, nədir bu? Pirajkilərdi, uyda, baxdım acdım. Və burada şəkil, yazı. The image of the witch in the sign. Saga addressed the witch. The smudged line on the heart. The second part recited from memory. I brought you the heart, witch. Show me the terror. Saga pushed the heart through the hole in the sign. Ne? Dian, bu nedir? Aha. Nə demək, tala bu? Bilirsiniz nədir? Ritual haqqında məlumat verib mənə, sağ olsun. Ritual haqqında məlumat. Nightingale'ın ürəyini tapmalıyam. Ölmüş gədənin. The page from the witch's hut seems to be describing some kind of ritualı izah edirmiş. Ritualda da odu ki, Nightingale'ın ürəyini soxmalıyam şeyin içinə. Cadu var. Cadunun şəklinin deşiyi vardı, yadınızdadır. Şəkil idi, cadu idi, ürəyi yox idi, deşiyi idi ürəyi yerində. Ora ürək soxmalıyam. Ürəkdəki sözlər. Ritualın parçasıdır. Burada bir dənə çatışmayan bir şey var. Bu nədir? To get into the overlap, I need to find Nightingale'ın ürəyini tapmalıyam. Read the line imprinted on it, plus the line on the page to the witch. Sözləri oxumalıyam. Then push the heart through the hole in the sign. Və deşikdən səhər soxmalıyam ürəyi. Nightingale's heart disappeared from the morgue. Where is it now? Deməli ürək, ürək hardadır? Ürək yarda damıq. Qoy bir dənə intuisiyamızdan danışaq. Ürək. Mənə ürək lazımdır. Ürək yardadır. Where is it? Yardadır. He was there, but he was risen. Nightingale was there. The opposite of sunspots. Who said that? That's not it. I don't have what I need to find Nightingale's heart. There must be more. Aha. Deyir Nightingale'in ürəyini tapmaq üçün kifayət qədər məlumatım yoxdur. Qoy bir dəfə gələşəm. Haradadır o? Mağazında kart oynayırlar. Cadugar onun ürəyini oğurladı. Mənim evimdən get. Nightingale'in ürəyi xaladilnikdədir. Nə? Nightingale'in ürəyi xaladilnikdədir. Nə gəzir hala orada? Səhv eləmirəmsə, qətl yerinin yanında xaladinik var. Maqazin var, maqazində də xaladinik var. Mən, bax, bu neçənci bölümdür, üçüncü, dördüncü, neçənci bölümdür. Və bu bölümə qədər hələ də başa düşə bilmirəm. Bu oturur belə başlayır fikirləşməyə, ətrafda belə danışıqlar falan. Və bu hardan bildi maqazindədir ürək? Və niyə eyni şeyi iki dəfən soruşanda birincidə dedi ki, yox, ətraflı məlumat lazımdır. İkincidə dedi ki, okey, zordur hər şey, filan yerdə ürək. Çox asan gəlir, mənə nəsə, ürək filan yerdədir nədir?
Prosto ürək filan yerdədir. Qəribədir. Özə xatırlayırsınızsa mağazın yanında işıq var idi. Deməli orada döyüşməyə yer olacaq. O mənə güllə verdi. Casey, mağazına gedirəm. Deyəsən bilirəm necə keçmək lazımdır o. O birisi dünyaya. Did you get lost? I've only been lost once in my life, Anderson. The years I spent. Tez-tez save olmağı unutmayın deyir. Bura qayıtmalıyam tezdən. Yaxşı. Neyse gedim gedim mən yolda kimsə yisin. Hansa varlıq. Bak fikir verin kimsə nəsə yer yeri. Meşədə kimsə var. Şişe qırıntı seçdim. Mağazin buradır. Bak görsünüz mağazin. Mağazin qabağında da işıq var. Hər ehtimala qarşı birinci bura girdim. Buradır mağazin. Ümumi mağaza. Hoppa, bağlı qapı açıqdı indi. Ay səni mən ananı. Heyvan. Heyvan oğlu. Oh, heyvan oğlu heyvan! Nə oldu indi? Kultist idi o. Nightingale kimi varlıq. Can neyinirəm? Valla canım doludur. Heç nə eləməmişəm. Bu Nightingale kimi bir varlıq idi. Bunu öldürdüm. Bunun ətrafında qaranlıq var idi. Birinci qaranlığı fənərlə yandırmalıyam. Yandırandan sonra şart başından iki dənə güllə ilə ölür. Vso, qutardı. Bu da Nightingale kimi bir varlıq idi. Bundan məhv elədik. Əl yazma o barədə deyirdi. Deyirdi ki, orada bir dənə xiyar var. Kultist. Bu nədir? Oh, sumkanı böyütdüm. Nədir bu? Stoika'ya yaxınlaş və Lady Fortuna'ya sual ver. Sual əsasında da cavab olacaq, hə? Ayda, silah deyə, drabaş deyə, istəyirəm. Heç nə yoxdur, var. Bu nədir yaxşı? Ayda, vərəq yox. Nə oxudum? Aha. Nightingale 40 qapı. Bunun davamı gəldi. Aha. Aha. Okey, bizim indi elədiyi yaşadığımız şey haqqında danışdı elə. Başqa bir şey demədi, yeni bir şey demədi. Burada nə var yaxşı? Dərman götür. Bir dəfəyə çətin daha onu eləmək deyim sizə. Götür görüm. Riyab, nə söz var, babşım, bu sözüm oxuduq üstündə. Nəsə deyir, çox tanışdı. Mən buranı görmüşəm, mən burada olmuşam, elə bil yuxudayam. Nightingale-in ürəyi. Aha, gözü görüm, yeni nələr var burada. Aha, xaladinikdə dürək. Found the heart in the fridge. Bu nədir? Ürəkdəki sözlər. Sounds literary. But what does it mean? Şo, başqa. Mənə bura maraqlıdır. Stoika yaxınlaş deyir. Lady Fortuna'ya sual ver.
Maraqlıdır. Stoyka nədir? A, stoyka yəqin magazin stoykasını deyir o tərəf bax. Fortuna. Stoykaya yaxınlaşdım. Bu nədir? Washington lotariyası. 705, 713, 717, 723. Kodu yeniləməyi unutma. 202, 505, 01, 33, 01, 37. 01, 33 nədə? 33 orada oxudum. Bu nədir? ...705, 713, 717, 723. Unutma. Kodu yenilə. Daha nə var? Yox, nəsə mən başa düşmədim. Mən orada çaşdırdı nəsə. Kodu yenilə nədir? Ala, 700... These numbers match the ones on the lotto ticket. I don't think this is relevant. Bu nömrələr deyil, lotariya biletindəki nömrəyə üst üstə düşür. Nətəriyyənin üst üstə düşür. 05, 13, 17. A, 05, 13, 17, 23, 39, 45. Aha, 39, 45. 739 ya da ki 745. İkisindən biridir kod. Birinci rəqəm 7-dir. Burasını bildik. 739-u yoxlayaq. Qəşək 739-u şələ. Təzə silah. Qəşək, nailiyyət də verdi mənə Epic Games. Sağ olsun. Gəlin bunu belə eləyək. 2-yə qoyaq. Bunu... 1-ə qoyaq. Bunu da 4-ə qoyaq. Bunu da 4-ə qoyaq. Va belə. Gedək. Gedək, gedək, gedək. Bura hara getməliyəm mən burada? Nə deyir? Ritualı həyata keçir. Yaxşı ki, gedək keçirək ritualı həyata. Casey, burada kultistlər var. Onlar da Nightingale kimidir. Diqqətli ol. Sağ ol xəbər elədiyin üçün. Hələ də yolu azmışam, evə qayıtmağa çalışıram. Deyir, fərqi yoxdur, Amerikan Lüboy şəhərində azmaram, amma indi burada içinə pox olmuş meşə. Nəysə, gedir ritual eləmək, hə? Yəni, ritual dediyimiz o... Oy da, mən ara getdim, səhv getdim hemen. Səhv getdim, nəysə, kuru qurdum. Ritual eləməyə gedirik, həmən ürəyi soxacaq o şəkilin içinə, sözləri deyəcəyik. Zor olacaq hər şey. Sadəcə olaraq istəyirsiniz bir dəfə yaddaşa yazım oyunu. Ölüb eləyərəm birdən. Bilmirəm nə gözləmək olar orada. Ritualı həyata keçirəndən sonra. Gəbdən burada yadda saxlı oyunu. Qəşək. Başqa nəsə var? Yox. Gedək. Buradan aşağı hə. Belə. Yenə burada aradasa screamer zad olacaq. Bax. Hiss edirəm. 5-ci nöqtəmlə hiss edirəm. Cadının şəkili haradasa buralarda olmalıydı. Gözləyin. Nədə o?
Allah öldüm. Ne oldu ha? Mən nəsə başa düşə bilmədim söhbəti. Hekayə belə bitməməli idi. Məncə də belə bitməməli idi. Yəni ilk ölümümüz idi. Mən nəsə orada tuta bilmirəm. Qaranlığı necə məhv eləmək lazımdır? Ha, yaxşı ki burada save olundu bax. Bir dənə onu bildik ki, işığın altında atəş açmaq olmaz. Atəş açsaq nə olur? Atəş açsaq işıq sönür müvəqqəti. Ay, ışığın içine girdim görmedim ben, görsünüz. Ve yeniden qayıtdı ışık. Oy da gülləm kalmadı ki ala. Bunların üstünde loot da yoxdur. Şekil burada. Tak. Ürəyi götürürəm. Sözleri deyirəm, soxuram ora. Hə? Cadıya bada, bıza da bax. Aha. The wave crashed on the far side of the mirror. I brought you the heart witch. Aha, sağ ürək gətirdim cadı, mənə kabus göstər. İndi mən ora girməliyəm. Ah, xiyaram, mən bura niyə girirəm ki? Oy. Oo. Alan Wake'ı gördüm, Nightingale'ı gördüm. Casey, mən deyəsən girdim. Təbii ki, Casey eşitməyəcək onu. Paralel dünyaya getmişsən, ya it kızı it. Okay, Saga. Neyse Saga, özüne gel. Oy bla, bura hara da. Hiç hoşuma gelmir. Logan? Mama. Logan. Mama, kömeyle. Haradasan? What the fuck was that? What the fuck, o neydidir? Logan Virginia'dadır. You're imagining things. Sen bunları hamısını uydurursan. Öz ne deyir, ayağım. Ben yok. O adam əllərini oxşadı, yer köklər. Aha, oyun save olundu. Deməli burada ardasa nəsə pox var. Kömək eləyin. Sən Alan Wake-dir. O nə idi deyir? Oy, burada yekə ağaca bax. Gözlə, geri mi qayıtdım mən? Yox, bu düzdür. Burada çıxış yoxdur, bu kabusdur. Nə də aş görüm. Batareyka bir dənə qaldı. Pox. Nightingale gölün içinə girir. Aha. Yazıcı gölə girdi. Yazıcı gölün içinə girdi. Qaranlıq varlığı məhv elədi. Meşədə yenə amıqlar gəzirdi. Həm o qaralara amıq deyəcəyib bu varlıqlara. Aha. Hoppa. Aha.
Hop, iyi yazılsın söhbətləri. Burada nəsə var? Hoşuma gəlmir çıxan səslər, amma evi yox. Təkrar gedirik. Bu nədir ola? Nə qəşəkdir? Qırmızı işıqlar. Yeni ildə elə bil. Söndür görüm onu. Oh! Nightingale. Şəbəstunlu gördüm onun. Ara gedin, bax indi. Yazıcı yenə qələmi götürdü. Nightingale buradadır. Nə arım indi cəhənnəmə vursun burada. Lüt oğraş gəzir indi mən tələdəyim. Qaçmaq lazımdır. Təhlükəlidir. Nə təhlükəli? Kimdə o? Alan Wake. Başa düşə bilmirəm. Elə bir pis siqnaldır. Nightingale ardadır. Mən onun şəbəstunu vurub partlatmalıyam tapanca ilə. Oğraş lüt gəzir bütün videolarımı 18+ eləyir. Nədə bu? Nightingale'in jetonu. Götür bunu. Onu da götür. Daş da götür. Jeton. Niyə inirəm Nightingale'in jetonuna? Basta şey bilmədim nədir. Bu nədir? Ah, drabaş gülləsi. Qəşək. Gəndir drabaşı çıxar. Ooo, gördüm səni amıq. İşığı deyir yandırmalıyam, işıq knopkasını tapmalıyam, zırt pırt, nəsə belə bir şey. Oo, bu nədə la? Gözüm çıxdı. Aha, divardakı, ağaçdakı işarələr. Daha lan, metro nədir? Allah, bütün beynim xarab oldu, bu nədə la? Sevmirəm də bu tip oyunları. Məcbur sizin xətirinizə oynayıram. İndi çıxacam Nightingale bax, gülür. Sağanı ovlayacaq Nightingale. Nightingale box yeyəcək. A! Ay yox! Yox! Ay sənin cındır balası cındır. Hara getdin hə topuş? Hara qaçım? Qaçım et. Qaçım et qaçmağına. Düzmü qaçıram bak şey. Mənə lampışka lazımdır. Güllə yox. Mənə lampışka daş lazımdır mənə. Ay səni mən ananı! Ay səni cındır, ay səni it balası. Nightingale, sən oğraşsan. Bütün lampışqalarım qutardı ya sənin əlinə. Pasiyak gədə pasiyak. Ay sənin ağzını bırakmaz. Bak yalanla işlettim bak onu. Bütün lampışkalarımı işlettim sənin əlinə.
yatındır John Bless. Sen de okulda ama kalp tutur hele bir apteçkadan. Harda sen ha? Lütfen beleş. Harda? Harda? Sen öl görmürüm. Ha gördüm indi. Ala. Ala bla. Yaxa bla. Ala. Ala. Oy seni mən ağzına bəhməz. Bir tapanca. Öldün. Pişo. Qanuni kişi. Naliyyatı verdim ha. Qanun adamı. Qanuni kişi. Love man. Nə nə oldu? O Alan Wake. Sen kimsən az? Nə baş verir? Sen kimsən? Sen məni eşidirsən? Mən Sagandırsan o FBI. FBI. Mən sizi sən eşidirəm. Cauldron gölü, hə. Mən həmən göldəyəm. Location not gəlim. Qaçmalısan. Qaçmaq. Mən təhlükədəyəm. Qara varlıq. Rasistcasına səslənsə də bizi nəzərdə tutmurdu. Başa düşdüm, sağ ol. Nə oldu ha? Flashback. Oh! Kim de bu? Elə bildim Nightingale'dir. O değilmiş. Yaxşısız. O oh, Alan Wake, sen öl. Scratch'in görünüşündə çıxdı çölə. Mən günahım deyil. Mən... O tarixi yazdı. Qara varlıq. Biz onu dayandırmalıyıq. Nəsə olmamışdan əvvəl. Nə? Sakitləşin görək. Adın nədir? My name Alan Wake. I'm a writer. Mən yazıçıyam mən. Wake? Where did you come from? Siz bura hardan gəldiniz? You've been missing for 13 years. 13 ildir ki itkin düşmüşsüz siz. 13. Fəslin sonu. Oo. Instrumental mahnı. Mən dayan. Mən in the dark, yes apart. Made a promise that I'm coming out alive. Nəysə, mən heç nə başa düşmədim. Öldürdük Nightingale-i, çıxdıq sahələ. Alan Wake də çıxdı sahələ. Alan Wake deyir, tarixi yazdı qara varlıq, o qara şey nədirsə o. Və 13 ildir deyir itkin düşmüşsüz, şoka düşdü Alan Wake. Mən də şoka düşdüm çünki heç nə başa düşmürəm. İnanın ki, heç nə başa düşmürəm. Gələk səhətə ki, Alan Wake bir dənə baş veribsə, hər şeyə baxmalıydım, görməliydim. Ondan sonra oynamalıydım, amma mən elə gəlir ki, oyun müddətində hər şeyi biləcəyik. Bu bölümü burada bitirirəm epik mahnı ilə. Növbəti bölümdə görüşərik. Like atmağı, rəy yazmağı unutmayın. Hələlik.